Günlerdir axtarışda olan aktyorun cəsədi tapılıb. Hollywood'un məşhur aktyoru Kushal Punjabinin cansız bədəni Mumbai'deki evində aşkarlanıb. 37 yaşlı aktyorun intihar etdiyi məlum olub. O, 3 yaşlı oğluna intihar məktubu da yazıb. Aktyor ölümünə görə kimsənin məsuliyyət daşımadığını məktubunda qeyd edib. Qeyd edək ki, 1995-ci ildə rəqqaslıqla şöhrət qazanan Kushal sonradan onlarla filmə çəkilib.